Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Tanınmış prodüser Oktay Əliyev yol qəzasında vəfat edib. Hadisə nəticəsində avtomobildə olan xalq artisti Mehriban Zəki yaralanıb. Əməkdar artist tanınmış aktrisa Dilarə Əliyevə isə yüngül xəsarət alıb. Hadisə nəticəsində avtomobildə olan xalq artisti Mehriban Zəki yaralanıb. Əməkdar artist tanınmış aktrisa Dilarə Əliyevə isə yüngül xəsarət alıb. Allah rəhmət eləsin.